Şabranda şəhid övladları üçün yaşa düşərgəsinin növbəti həftəsinə start verilib. Ölkəmizin müxtəlif bölgələrindən olan uşaqlar 5 gün ərzində əyləncəli və intellektual oyunlarda, eləcə də təlimlərdə iştirak edəcəklər. Düşərgə iştirakçıları ilk günün təəssüratlarını ITV xəbərlə bölüşüblər. Yaşat Fondunun və Asan Könüllüləri Təşkilatının şəhid övladları üçün həyata keçirdiyi ikinci yaşat düşərgəsinin 6-cı həftəsinə start verildi. Şəhid evladları üçün Şabranda təşkil edilən Yaşat Yay Düşərgəsi yay tətilinin maraqlı yadda qalan keçirilməsi məqsədi daşıyır. Burada təşkil edilən müxtəlif əyləncəli oyunlar, müxtəlif təlimlər, əlbəttə ki, sünkar təbiət uşaqların sağlam inkişafına hesablanıb. Bu həftə düşərgəyə 15-17 yaş aralığında olan ölkəmizin müxtəlif şəhər və rayonlarından 47 uşaq qatılıb. Açılış mərasimində iştirakçılara düşərgənin proqramından bəhs olundu. Daha əvvəlki həftələrdə olduğu kimi bu həftə ərzində də bir sıra maraqlı, əyləncəli, həm də intellektual tədbirlər təşkil olunacaq. Uşaqlarımız bir sıra qurum rəhbərləri ilə görüşəcəklər, konsert proqramlarında iştirak edəcəklər, o cümlədən bir sıra yarışmalarda öz biliklərini sınayacaqlar. Ümumilikdə yaşat düşərgəsinin məqsədi məhz bu kateqoriyadan olan şəxslərin, şəhidlərimizin övladlarının mədəni, intellektual potensiallarının inkişafına dəstək olmaq, həm də onların asilə vaxtlarının səmərəli təşkilini həyata keçirməkdir. Düşərgənin hər günü üçün müxtəlif əyləncələr və təlimlərin təşkili nəzərdə tutulub. Füsünkar təbiət və rəngarəng əyləncə proqramı ilə tanış olan iştirakçılar elə ilk gündən təəssüratlarının yüksək olduğunu bildirdilər. Baxmayaraq ki, ilk gündür, ancaq burada yeni dostlar kəşf elədim və vaxtımı daha əyləncəli keçirdim. Ümid edirəm, qarşıda gələn günlərdə unudulmaz keçirərəm və bunun üçün də Yaşat Fondunda hər kəsə, əziyyət olan hər kəsə təşəkkürümü bildirirəm. Mən sevincliyəm ki, artıq Yaşat düşərgəsində ikinci dəfə iştirak edirəm və ikiqat sevinclərimdən bir də ki, artıq mən institutda tələbə adını qazanmışam, bu da mənim sevinclərimə daxildir. İnşallah növbəti günlərdə də Yaşat düşərgəsi bizə yeniliklər qatacaq və hamısına həyəcanla qatılmağa, həyəcanla hər zaman iştirak eləməyə hazırıq. Düşərgənin birinci günü maraqlı təlimlərlə davam etdirildi. Uşaqlara ilkin tibbi yardım qaydaları barədə təlim keçirildi. Daha sonra psixoloqlarla görüş təşkil olundu. Qarşıdakı günlərdə rəngarəng əyləncəli proqramlar da nəzərdə tutulur. Anar Abbasov, Ramiz Ramazanlı, Polad Tahirov, ITV Xəbər, Şabran.